Hər birinizə salam olsun. Hoş gördük dəyərli izləyicilər. Qara Qalğının audio simaları başda olmaqla revanşist qüvvələr hələ də Ermənistanda bəlkə də qaytardılar ümidiylə yaşayırlar. Təkcə yaşamırlar. Eyni zamanda acınacaqlı gündə olan və qonşularla barışmaqdan başqa yolu qalmayan zavallı Erməni xalqını buna inandırmağa çalışırlar. Ekspres prezident Xocalı hərbi janisi Serjik Sərqisyanın yerli mediaya növbəti geniş müsahibəsi bu xüsusda istisna olmadı. Hərçənd Serjik dolayısı ilə etiraf edir ki, qatar artıq gedib. Müsahibədə Sərqisyan yenə köhnə və xam xəyallara dalaraq iddia eləyir ki, Artsax heç vağ Azərbaycanın tərkibində olmayacaq. Ardincə də deyir ki, bunun üçün imkanlar qalır. Yəni heç özü də dediyinə inanmır. Çünki heç vaxtlan imkanlar qalır ifadələri bir-birinə uzlaşmır və əslində total ümidsizlikdən xəbər verir. İmkanlar deyəndəsə təbii ki, Qatətin Erməni-Pəras Mins qrupunun təzədən dirilməsini və həmsədirlərin 44 günlük mübaribədən sonra ara sıra dilə gətirdikləri hər prinsiplərini, o cümlədən öz müqəddəratını təyin eləmə hüququnu nəzərdə tutduğunu söyləyib. Bu yüzdən İraq 30 il ərzində konflikti çözmək əvəzinə işğalı dəgidləşdirməklə məşğul olmuş qurumusa Azərbaycan ordusu statusu ilə uydurma hər prinsipləri və separatçıların müstəqillik xüyalları ilə birlikə həmişəlik tarixin zibilliyinə göndərib. 3.8 idi ki, müsahibədə Erməni jurnalistin axı xeyli vaxta əmsədirlər, həmin prinsiplər barədə danışmırlar iradına Sarkisyan buna görə baş naziri Nikol Paşinyanın hökumətini passiv olmaqla, susmaqla cavab verib. İddia eliyib ki, Paşinyan doğru olmayan yolla gedir. Ermənin lideri kimi yox, Azərbaycan prezidenti kimi danışır. Ərcəb, Paşinyan hökumətinin təmsilçiləri status və həl prinsipləri barədə heç də Sarkisyandan azdan vurmurlar. Sadəcə faydası yoxdur. Ona görə ki, bölgədə yeni reallıq var. Status quo 2-ci ildi bambaşqadır. Artıq işğalçı Erməni ordusu yoxdur və qondarma dağlıq Qarabağ Respublikası bir yana, Ermənistanın öz mövcudluğu böyük sual altındadır. Biz kapitulyasiya imzalamağa məcbur olduq, sındırıldıq. Serginin son müsahibədə etdiyi etirafdır bu. Mənim dövrümdə Minsk qrupunun təklifləri heç vaxt bizim qırmızı xətləri keçməyib. Bu da onun sözləridir. İlavanın qırmızı xətləri deyəndə isə Sarkisyan utanıb eləmədən bunları sıralayıb. 1. Qarabağ Ermənilərinə öz müqəddəratını təyin etmə hüququnun tanınması, 2. Ermənistanla Dağlıq Qarabağ arasında quru əlaqənin mövcudluğu, 3. Dağlıq Qarabağın müstəqilliyinin beynəlxalq birlik tərəfindən tanınması. Bağmayaraq ki, Ermənistanın özü Oyuncak qurumu indiyədək tanımıb Göründüyü kimi, Baqi arxasında Minsk qrupunun dayandığı İrvanın qırmızı xətlərini də gorbo gorluq eləyib. Bircə Laçın dəyərlizi qalır ki, o da 10 noyabr üçtərəfli kapitulyasiya əhdinə əsasən müvəqqəti xarakter daşıyır. Bir də Erməni radikal revanşist qüvvələr ara sıra Fransa və Amerikanın İrvandakı səfirlərinin statusu ilə bağlı verdikləri növbətçi açıqlamalarla özlərinə təsəlli verməkdədilər. Yeri gəlmişdən Birləşmiş Ştatların Ermənistandakı səfiri Lind Treysi sərəngə gün baş nazirin müavini ilə görüşdə uzun fasilədən sonra növbəti dəfə bəyan edib ki, Dağlıq Qarabağın statusu həll olunmamış qalır. Lakin xanım Treysi də gözəl bilir ki, belə bəyanatlar artıq heç nəyi dəyişmir. O, Amerika kimi fövqəl dövlətinin səfiri olsa belə, ona görə ki, regionda indi şərtləri Azərbaycan-Türkiyə tandemi dikteləyir. Dünən Azərbaycan parlamentində tarixi şüsha bəyanatmasının ratifikasiya edilməsi bu xüsusda Ermənistanın hava adarlarına da növbəti mesajdır. Bu səbəbdə sərksiyanların Ermənistanda təzədən köhnə radikal abhavanı, revanşist anti-türk ovqatını bərpa etmək, Paşinyan iqtidarının Türkiyə və Azərbaycanla barışıqğa yönəlik kövrək cəhdlərini sabotaj etməyə cəhdləri çətin ki, nəticə versin. Hər necə olmasa Erməni xalqı ötən il iyulun 20-sində növbədən kənar parlament seçkilərində Sarkisyanın təmsil olunduğu bloka cəmi 5.6% səs verməylə Paşinyanın partiyasına salibələməyən öz sözünü deyib. Qarabağ və dənizdən-dənizə Ermənistan nağıllarından, müharibələrdən benzini ortaya qoyub Odur ki, Sarkisyanın daldan atdığı daşlar yalnız özününkülərə, revanşistlərə dəyə bilər. Məntiqlidir. Bölgedəki qüvvələr nisbətini yaxşı bilən Azərbaycan prezidentinin Gəncədə çıxışı zamanı vurğuladığı kimi, müharibə vaxtı köçər yanla birgə Xankəndindən dovşan kimi qaçan Sarkisyan ardı qanlır, İrvanın heç bir qırmızı xətti zadı qalmayıb. Əməliyyatlar çoxdan ayaq altına edilib. Özdə təkcə Azərbaycan tərəfindən yox. Ermənistan vətəndaşları ölkədən kütləvi şəkildə qaçır. Bunu son statistik rəqəmlər də sübut eləyir. Belə ki, təkcə 2021-ci ildə 46 minlərdən çox erməni Rusiya vətəndaşlığını qəbul edib. Bu son illərin ən rekord göstəricisi hesab olunur. Çünki 2020-ci ildə 30 min, 2019-da 24 min, 2018-də 27 min, 2017-də isə 25 min nəfər erməni Rusiya vətəndaşlığı alıb. Fərqi görürsüz. Vətəndaşların kütləvi miqrasiyasının əsas səbəbləri də həmien məlumdur. Kütləvi işsizlik, minimum yaşayış səviyyəsi və aşağı gəlir insanları ölkədən qaçmağa vadar edən səbəblər sırasındadır. Əhəmiyyətli inflyasiya və xüsusilə kəlt təsərrüfatın da iki rəqəmli invliyasiyə Ermənistanda vəziyyəti daha da ağırlaşdırıb. Çoxları ölkənin gələcəyi ilə bağlı qeyri-müəyyənlik içərisindədir. Bütün bunlarla yanaşı belə gümanlar var ki, həmin vətəndaşlıq alanların böyük hissəsi Qarabağ erməniləri və ya müharibədən sonra oraya gətirilən ermənilərdir. Rusiya bu yolla ikili vətəndaşlığı reallaşdıra bilərmi? Rusiya sərhədlərindən çox uzaq olan Qarabağda belə qondarma Rusiya rejimi yaratmaq Moskvaya lazımdı mı? Siyasi şərhçi Əhəd Məmmədli deyir ki, Qarabağ Ermənilərinə Rusiya çox rahat şəkildə vətəndaşlıq paylaya bilər. Onlara rus pasportları verib, sonra məkilli planlarında istifadə edə bilərlər. Bunun nümunələri də çoxdur. Postsovət məkanına Rusiya pasportlarının verilməsinə meyllidir. Bu halda qanunvericilikdə də dəyişiklik etmişdilər. Əgər siz yerli vətəndaşları olanlar müəyyən prosedura keçdikdən sonra Rusiya Federasiyası vətəndaşları ola bilərlər. Qarabağ kartının növbəti anlan və mərhələdə Abxaziya, Sətiya variantları kimi Azərbaycan qarşı istifadə edə bilərlər. Artıq Rus icması söhbətini də orduya tıblar. Güya Qarabağda ruslar yaşayıb. Bütün bunları nəzərə alaraq Təcili Xankəndə ətrafı və Laçın nəzarətə götürülməlidir. Bu il gec olmadan bu baş verməlidir ki, biz rusların pasport sürprizi ilə üzləşməyə Açev nəğzə deyir ki, bizim Türkiyə ilə birgə siyasətimiz sonda Rusiyanın planlarını pozacaq. Türkiyə getdikcə güclənən, Rusiya isə zəifləyən tərəfdə. Ona görə də bizim qalib gələcəyimiz şəksizdir. Ermənistan rəhbərliyi də başa düşür ki, Rusiyanın aləti olmaqdan-sa Azərbaycan və Türkiyə ilə yaxınlaşmaq daha sərfəlidir. Ermənistan rəhbərliyinin Türkiyə və Azərbaycanə verdiyi mesajlar da bunu göstərir. İstənilən halda biz qarşıya qoyduğumuz məqsədlərə tam nail olacağıq. Politoloq Niyametdin Ordughanlı isə deyir ki, Rusiya bütün yolla çalışır ki, Ermənlər Qarabağ və Ermənistanı tərk eləməsin. Bu səbəbdən ola bilər ki, ikili vətəndaşlıq ortaya çıxarıb. Məqsəd nəyin bahasına olursa olsun həm Ermənistanda, həm də Qarabağda Ermənləri saxlaya bilməkdir. Ancaq buna nail ola bilməyəcəklər. Oçu qaldı Rusiya sərhədlərindən çox uzaq olan Qarabağda belə qondarma Rusiya rejimi yaratmaq Moskvaya lazımdırmı sualına bunu faktiki Rusiya istəsə də belə əldə edə bilməyəcək. 30 min erməndən ötürür Rusiya Azərbaycanla münasibətləri pozmaz. Azərbaycan Rusiya üçün çox yaxın strateji qonşu dövlətdir. Qarşılıqlı və iki tərəfli qonşuluq siyasətinin aparılması bu gün Rusiya üçün daha uyğun və əlverişlidir. Azərbaycan Rusiya üçün etibarlı dövlətdir. Rusiya istəməz ki, bu gün Azərbaycanla və o cümlədən regionda böyük nüfuza sahib olan Türkiyə dövləti ilə münasibətləri pozulsun, çorlansın. Bu baxımdan Azərbaycanla münasibətlərin pozulması Rusiyayə sərf eləməz.